Salam əziz şagirdlər, 3-cü Üçüncü sinif riyaziyyat dərsinə izahlara davam edirik. Mövzumuz yeni bölmə, yəni 10-cu bölmə üzrə, ölçmə bölməsi üzrə ilk mövzu, ümumi şriftdə 44-cü mövzu uzunluq haqqında olacaq. Bizim uzunluq haqqında, bu mövzu haqqında ilkin anlayışlarımız daha öncəki siniflərdə var. Bu gün daha genişləndirmiş olaraq, daha da ə, Ətraflı öyrənmiş olarıq ki, açar sözlərimizə də diqqət etmiş olsak, görürük ki, millimetr, santimetr, desimetr, metr, kilometr. Bu açar sözlər nəyi ifadə etmiş olur? Əlbəttə ki, bunların hər biri uzunluq vahidləridir. Və bu uzunluq vahidlərinin ən kiçiyi millimetrdir. Daha sonra santimetr, daha sonra desimetr, daha sonra metr, mm, daha sonra da kilometr gəlmiş olur. Əgər biz ə, uzunluğu ən belə də, dəqiq ölçü ilə ölçmək istəyiriksə, o zaman millimetrdən istifadə etmiş oluruq. Daha geniş əraziləri, yəni daha uzun məsafələri ölçmək istəyiriksə, o zaman ən böyük uzunluq vahidi kilometrdən istifadə etmiş oluruq və hər bir uzunluğu ona uyğun olan uzunluq vahidinə görə hesablamış oluruq. 1 santimetrin içində, yəni biz bilirik ki, ən kiçiyi millimetrdir. E, 1 santimetrin içində, yəni 1 santimetr 10 millimetrə bərabərdir. Bizə deyir ki, e, fikirləş 1/2 santimetr 5 millimetr olduğunu necə izah etmək olar? Yəni biz bilirik ki, 1 santimetr 10 millimetrdir. 1/2 santimetr nə deməkdir? Yəni santimetri 2 yerə bölmüşük, bir hissəsini götürmüşük. Yəni biz 1 santimetri bölə bilmirik. Həmin 1 santimetri millimetrə çeviririk. 10 millimetrdir. 10 millimetri 2 hissəyə bölmüş olsaq, hər hissəsinə nə qədər düşmüş olacaq? o onu 2'ye böldükdə 5 mm düşmüş olacaq. Uzunluq vahidlərinin bir-biri ilə ifadə e, yani ifadəsi aşağıda sizin e, kitabınızda göstərilmişdir burada. Yazılışı 1 desimetr 10 santimetrdir. 1 metr 10 desimetrdir. 1 santimetr 10 mmdir. 1 metr 100 santimetrdir. 1 desimetr 100 mmdir. 1 metrdə 100 mm-ə bərabərdir. Yəni hər bir ə, uzunluq vadiin çevirmələri burada göstərmişdi. Kilometr haqqında da irəliləyən, yəni dərslikdə irəlilədikcə danışmış olaram. Müstəqil işə keçməmişdən öncə, yəni tapşırıqları keçməmişdən öncə sizlərdən bir istəyim olacaq ki, əgər ə, videoların davamını istəyirsinizsə, bəyənirsinizsə mütləq bəyən düyməsini basmağı unutmayın. Kanala abunə olmamısınızsa, kanala abunə olub dəstək olsanız şad olacam. Öncedən də hər birinizə təşəkkürümü bildirirəm. Keçən müstəqil işə, müstəqil işdə yazır ki, əşyalar, əşyaların qeyd olunan ölçülərini hansı vahidlə ölçmək daha uyğundur? Millimetr, santimetr yoxsa metrlə? Şəkillərə baxır ki, telefondu, telefonun qalınlığı, bir də eni Biz bunu nə ilə ölçmüş olarıq? Əlbəttə ki, millimetrlə ölçməyimiz daha uyğun olmuş olacaq. Mən qalınlığı santimetrlə ölçə bilmərəm ki, santimetrdən az ola bilər. Telefon 1 yəni, santimetrdən daha nazik olmuş olur, daha az olmuş olur qalınlığı. Daha doğrusu telefon enini məsələn, deyək ki, ölçmə, ölçmüş oluruq santimetr olacaq, amma tam dəqiqliklə ölçmək istəyiriksə, əlbəttə ki, bunu millimetrlə ölçməyimiz daha doğru olacaq daha sonra baxırıq ki, e, avtomobilin uzunluğunu, avtomobilin uzunluğunu millimetr və ya santimetrlə ölçməyimiz doğru olmaz. Biz bunu nə ilə ölçərik? Metrlə ölçmüş olarıq. Gülün uzunluğunu, gülün uzunluğu gül müəyyən uzunluqda olur, əlbəttə ki. Bəzən 1 metrə qədər boyu çata bilər, amma əsasən biz bunu santimetrlə ölçmüş oluruq. Daha uyğun olan ölçü hansıdır? Santimetrdir. Baxırıq ki, e, ışıq dirəyi var. Burda işıq dirəyinlərini nə ilə ölçə bilərik? Əlbəttə ki, bunu millimetr və santimetrlə ölçməyimiz doğru olmaz. Metrlərlə ölçmüş oluruq. İkinci tapşırığa baxırıq. Yazıçı zolaqların uzunluğunu xəttkeşlə ölçün və boş xalanlara uyğun ədədləri tapın. Mən PDF-dən istifadə etdiyimə görə bunu xətcəşlə ölçmək məndə mümkün olmayacaq. Ölçsəm belə, mənim ölçümüm ilə sizin kitabdakı yəni ölçünüz düz gəlməyə bilər, amma xətcəşi necə ölçdüyünüzü müəlliminiz də sizə kömək edəcək ki, mən məsələn ölçdüm təxminən 45 mm-ə bərabər olmuşuldu. Mənim ölçüm ola bilər ki, ola bilsin ki, 5 sm və 4 sm 5 mm. Bəlkə də orada da düz gəlmiş olsun. 4 sm 5 mm-ə bərabər oldu ki, bu da 45 mm etmiş oldu. Məsələn, yaşıl zolağı ölçdüm licidü çüri xətt keçinə nöhsəndə başlanğıcı 0, yəni başlanğıc nöqtəsi xətt keçin uzunluğunda baxırsız ki, 0 santimetri göstərən bir e, bölcü var. O bölcün üzərinə qoyuruq və sağ tərəfdə uzandıqca neçənin üzərinə düşürsə, yəni son nöqtəsi neçənin üzərinə düşürsə, həmin qədər bu hansısa 1 santimetri və millimetri ifadə etmiş olacaq ki, bunu da məsələn deyək ki, 4 tam santimetr, bir də 4 santimetrdən 5 santimetrin arasında olan həmin bölgülərin hər hansı bir üzərinə düşmüş olur. Mən ölçdüm, gördüm ki, 4 santimetr 5 millimetrdir. Sizin kitabınızda ölçüləriniz bununla düz gəlməyə bilər ki, diqqətli olarsınız. Daha sonra məsələn digərini ölçmüş oluruq. Necə ölçərik? Yenə də sıfır nöqtəsindən qoyduqdan sonra sona qədər ölçürük Görürük ki, bu 3 sm məsələdəki məndə 3 mm-ə uyğun gəldiyinə görə deyirəm ki, bu 3 sm 3 mm-dir və bu 33 mm-ə bərabərdir. Siz kitabınızda başqa bir ölçü və belə də xətt keçirən ölçdükdə düz gəlməyə bilər. Yəni əsas odur ki, ölçü zamanı necə ölçdüyünüz əhəmilidir. Mən yenə də bunu başlanğıc nöqtəsindən burdan qoyuram. Sol nöqtəyə qədər baxıram ki, hardasa 47 götürə bilərsiniz bunu, məsələn də ki 48, yəni 4 sm. 8 mm kimi götürə bilərik. 4 sm 8 mm kimi götürə bilərik və bu 48 mm etmiş olacaq. Mənim PDF-imlə sizin e, kitabınız uyğun olmaz. Yəni ölçərkən eyni ölçülər olmayacaq. Ona görə də siz özünüz ölçüb hesablama yazmış olarsınız. 3-ə baxırıq. 3-də yazılışı uyğun uzunluq vahidləri ilə ifadə edin. A yazı 2 millimetrlə 7 santimetr 4 millimetr. Hər santimetrimiz e, bilirsiniz ki, hər santimetr 10 millimetrə mm. bərabərdir. Yəni əgər 1 santimetr 7 santimetr nə qədər edəcək? 7-ni 10-a vurarıq, yəni 70. O da 4 millimetr edəcək 74 millimetr. Yəni burada nəçə yazmış olarsınız? 74 millimetr yazmış olarsınız. Daha sonra 20 santimetr 20-ni 10-a vursaq, yəni 10 dəyə 20, bu dəyərsə 20 20 200 millimetr etmiş olarız. Da, sonra 25 santimetr 2 millimetr. 25-i 10-a vur. Yəni 10-a vurmaq nə deməkdir? Sonuna sıfır əlavə etməkdir. 25-in soluna bir dənə sıfır. 250 üstünə də 2 gəlmiş olsaq, eləcəc necə? 200 52 millimetr olacaq. 3 desimetr 5 santimetr. Biz bilirik ki, 1 desimetr 100 millimetrə bərabərdir. 3 desimetrincə də 3-ü 100-ə vursaq, yəni 100-ə vurmaq nə deməkdir? Yenə deyim, 2 dənə sıfır əlavə etməkdir. Bu olacaq 300, bu da 5 santimetrdə 5-i 10-a vurmaqdır, bu da 50 eləyəcək. Nə isə eləyəcək 350 millimetr etmiş olacaq. Və sonuncuya baxırıq ki, 1/2 santimetr. Biz 1/2 santimetri -də dərs mövzu zaman izah etmişik. Bilirik ki, 1 santimetr 10 millimetrdir və bunun 1/2 hissəsi, onun 1/2 hissəsi də nə qədər eləyəcək? 5 mm etmiş olacaq. Belə yazı ki, santimetrindən ifadə edin. 2 m, 3 desimetr 1 m, 100 santimetrə bərabərdir. 2 m, 200 olacaq. 1 desimetr isə 10 santimetrə bərabərdir. 3 də EZ 30. 200 o da 30 ec 230. Yəni santimetr yazarsınız siz. 6 metr 5 santimetr 12 1 metr 100dür. 6 metr 600 olacaq. 5 santimetri yazsaq 605 cavabını almış olarıq. 3 metr 4 desimetr 5 santimetr 3 metr 300dür. 4 desimetr 40 eləyir 340 bu da 5 345 70 olacaq. 1/2 desimetr 1 desimetr 10 santimetrdi. 1/2-i, yəni artıq biz bilirik ki 10 santimetrin 1/2 hissəsindən söz getmiş olar ki, bu da 5 santimetr etmiş olacaq. Dördə baxırıq. Yazıçı əvvəlcə parçasının uzunluğunu təxmin edin, sonra isə ölçməklə yoxlayın. Dəftərlərdə uyğun parçaları çəkin. Yenə də siz kitabınızda ölçünü təxmin edəcəksiniz ki, mən təxmin edirəm ki, bu məsələdəki 7 santimetrdir. Baxıram ki, 7 santimetr olar mı, olmaz mı? Ölçürəm. Yəni bu mənim təxminim oldu. Daha sonra da ölçürəm ki, görək 7 olar mı? baxıram ki, bu 7 sm mənim ölçümünə 7.5 olmuş oldu ki, yəni 7 e, santimetrdən uzun oldu. Də, belə də beləlikdə 7 santimetr 5 millimetr oldu. Mən isə ölçmüşdüm 7 santimetr demişdim. Bu mənim təxminim idi. Amma dəqiq ölçüyə baxanda gördüm ki, 7 e, 75 mm olmuş oldu. Bu dəqiq ölçü oldu. Əlbəttə siz də ölçərsiz. Ölçdükdən, yəni ilk öncə təxmin edərsiz, daha sonra ölçmüş olarsınız. Ada yazır ki, bu parçadan 7 mm qısa bir parça çək, e, yəqin ki, istəyir. Parça e, dəftərində uyğun parçaları çəkdir. Bu parçadan 7 mm qısa parça. Yəni mən əgər 75 millimetr ölçmüşəmsə dəqiq ölçür. Bundan 7 millimetri nə edirəm? çıxaram, qısaldıramsa çıxıram. Bu da eləcə necə? 68 millimetr etmiş olacaq. Bəlkə də sizin dəftərinizdə ölçü 77 millimetr olsun. Ondan 7 çıxa, həmin 7 millimetri çıxanda 70 millimetr, bu da 7 sm qalmış olacaq. Bu parçaдан 2 dəfə uzun C uzunluğu bu parçanın 1/5 hissəsi nə bərabər olan ölçmək istəyir. Bu parçadan 2 dəfə uzun olsa nə olacaq? Məsələn, mən 75 mm ölçmüşəmsə 2 dəfə uzun 2-yə vurmuş olaram. Yəni 2 dənə 75 və 150 mm etmiş olacaq. Bu da bərabərdir 15 sm olacaq. Daha sonra deyir ki, Bunun CD-si bu uzunluq uzunluğu bu parçanın 1/5 hissəsinə bərabər ola. Yəni 75 mm-nin 1/5 hissəsi 5-ə bölmüş olaram ki, bu da bərabərdir 15 mm etmiş olacaq. Yəni mənim ölçülərimə görə mən bunu yazmış oldum. Siz dəftərlərinizdə uyğun ə, uzunluğu ölçmüş olarsınız və buna görə verilmiş şərtlərə uyğun cavablar verərsiz, yazarsınız daha doğrusu. Yazıçı uzun məsafələri ölçmək üçün çox vaxt kilometrdən istifadə olunur. Kilometr qısa olar qısa olaraq km kimi, kimi yazılır. Yəni 1 kilometr bərabərdir 1000 metr. Az öncə bu aqta danışdım. Yəni uzunluğu ölçərkən nə edirdik? Hər uzunluğa uyğun olaraq ölçüdən istifadə edirik ki, daha uzun məsafələri kilometrlə ölçdüyümüzü demişdim əslində. Burada da həmin sözləri demək olar ki, qeyd etmişdir. Kilometrlə verilən uzunluğu metrlə, metrlə verilən uzunluğu isə deyir kilometrlə ifadə etmək olar. Yəni çevirmələr olar. Biz bilirik ki, hər 1000 metr 1 kilometrdir. Məsələn deyək ki, 2000 metr verilibsə, 2000-in içində nə qədər 1000 varsa, o qədər kilometr. 2500 verilib deyək ki. 2000 2 kilometr yəcə o 500 metr də ayrıca yazmışlar olaroq 500 metr. Burada yazılıb görürsüz 2 kilometr 752 metr. Bunu metrə tamamını çevirsək 2 kilometrin içində 2000 var. O da 752 yəcə 2752 metr. Daha sonra bu 2752 metrin içə kilometrə çevirilsə biz bir iki minli ifadə ediyən, yəni ümumiyyətlə minlikdən millilik və minliyindən artıq olan hissə kilometri göstərmiş olar, metrlə ifadə edir. Onu yaddan çıxartmır. Yəni sağdan sola 3 rəqəm metr üçün, qalanları isə nə üçün yazırıq? Kilometr üçün yazırıq. Daha sadə yolunu deyir ki, sağdan soruşuram, mən 1, 2, 3 dənə rəqəm. Bu 3 dənə rəqəm metri göstərir. Qalanları, yəni sol tərəfdə qalan, nə qalacaqsa, məsələn, bunun qabağında bir dənə Bir yazılsaydı 12, 12 kilometre olacaktı. Aydın oldu da ilginç ki fikrimi bildim. Gəlin biz yazılışı yarım kilometrin 500 metre oldu. Onu nize izah etme. Yarım kilometr yani kilometrin yarısı deməkdir. Bir kilometr 1000 metredi. Yarısı ne kadar eyleyecek? 1000'in yarısı. Yani 1000'i içe bölmüş olarak. Elbette ki 500 metre olmuş olacak. Beşte yazılışı ki ile ifade edin. 7 kilometr 7 kilometr, Deməli mən bunu metr ilə ifadə etmiş oluramsa, ümumiyyətlə kilometri metr ilə ifadə edirəmsə sonuna 3 dənə sıfır yazmış olacam. Yəni təkcə bir dəfə məsələn də ki, elə bil ki 1000-ə vururam bunu. Ümumiyyətlə bunu yaddan çıxartmayın ki, böyük uzunluq vahidini kiçik uzunluq vahidinə çevirəmsə uyğun uzunluq vahidinə vurmuş olaram. Yəni bunlar arasındakı əlavəyə vuraram. Məsələn 7 kilometri metrə çevirəmsə nə edirəm? Bilirəm ki 1 kilometr 1000 metrdir, 1000-ə vuraram. İndiki yox, metrdən kilometrə çevirəmsə bölərəm tərsində. Məsələn deyək ki, e, e, 7000 elədik ki, 1000-ə bölmüş olacağam. Bu düzür başa düşmək lazımdır. Daha sonra, yəni bu oldu 7 kilometr oldu nə? E, 7000 metr olmuş oldu. Daha sonra 3 kilometr yazıb ki, 100 metr. Bu 3 kilometri mən metrə çevirəmsə, az öncə 3 dənə bunun arxasına sıfır yazsam, yəni 1000-ə vurmuş olacağam ki, bu da neçə yeyəcək? 3 yeyəcək. Üstünə də 100 gəlsə yeyəcək neçə? 3100 metr etmiş olacaq. 5 kilometr 250. 5 kilometr az öncədə 1000-ə vururam 5000 edəcək. 250 də gəlsəm üstə necə 5250 metr etmiş olacaq. 2 kilometr 523 metr bu da e, necə 2523 metr olmuş olacaq. 8 kilometr 115 bu da eyni qayda 8110 8 Hə, 8115 metr 70 olacaq 2 kilometri yenə də 2-ni 1000-ə vuraram, bu da deyəsən hə, 2000 metr olacaq. Müqayisə etdir ə, 7 metr 7 desimetr. Burada yazılıb ki 777 santimetr. 7 metr santimetr. Yəni kiçiyi ilə əgər müqayisə edirsə, biz də bunu kiçiyə çevirmiş olaqlar bu rəisnə 700. 7 desimetrdə o da 70 sm. 770. Burda isə 777. Deməli 777 sm böyük olar. 85 desimetr. Burda yazım 8 metr 5 sm. 8 metr 5 sm-i mən desimetrə çevirmiş olacağam. Çevirə bilərəmmi? Xeyr. Burda santimetr verdiyinə görə mən çevirə bilmirəm. Ona görə də nə edirəm? Desimetri santimetrə çevirərəm ki, bu deyəsə 850. 850 Deməli burada santimetr var. Digər tərəfə baxıram ki, 8 metrdir. Bu 800 edir. Bu da 5 bu deyincə 800 5 santimetr etmiş oldu. Deməli birinci tərəf böyük yol var. Yəni 85 desimetr çoxdur. 4 desimetr 20 millimetr. Burada 42 santimetr. 20 millimetri mən santimetrə çevirə bildiyimə görə santimetrlə ifadə edə bilərəm. Az öncə nə deyirdim? Bu 5 santimetri desimetrə çevirə bilmədim deyə santimetrə çevir. Amma burada 20 millimetri çevirə bilərəm santimetrə. Ona görə də tamamı santimetrlə ifadə etmiş olsun. Birinci tərəfindən çevirəcəm, ikinci tərəfində heçim olmaz. 4 desimetr elə 40 santimetr. Bu da 2, ə, 20 millimetrdə 2 santimetr elədi. 42 santimetr eləyir. Digər tərəfdə 42 olduğuna görə bərabərdilər bunlar. 7-də yazılışı hesablayın. 3 santimetr + 2 santimetr 4 millimetr. Burda yazım bunu daha ə, belədəkdə aydın şəkildə izah edim. 3 sm + 2 sm 4 mm. Bilədim ki, bir çox müəllimlər, yəni bunun tamamını çevirə bilər ki, məsəl heç də yəni yanlış deyil ha. Tamam millimetrə çevirəcək, ondan sonra hesablayacaq. Əslində buna ehtiyac yoxdur. Necə edirik? Santimetri santimetri millimetrə, millimetri hesabla bilərik. Burda millimetr bir toplanlardan birində yalnız 3 santimetr var. Onun üzərinə 2 santimetr gəlsə eləcə 5 santimetr. Elə bir ki, birinci tərəfin millimetri 0-a bərabərdir, 0 millimetrdir. Bu cür düşünə. Yoxub da elə bir ki. Bu da 4 millimetrdir, bura əlavə etmiş olarıq. Daha sonra baxırıq ki, 6 santimetr çıxılsın 8 millimetr. Mən indi bunu necə eləyəcəm? 6 santimetr çıxılsın 8 millimetr. Yəni yenə də mən 6 santimetri millimetrə çevirə bilərəm ki, bu əcə necə 60 millimetr etmiş olacaq. Bundan 8 çıxaram. Və yaxud da belə deyəcəyəm bizə. Mən 6 santimetrdən 1 santimetrini millimetrə çevirərəm. Qalacaq 5 santimetr nə 10 millimetr. Bundan çıxaram 8 millimetri. Deməli nə etdim? Tamamını çevirmədim. Belə düşünək də. Sanki getmişik bir mağazaya. Üzərimizdə Hər mısı 100 manatdır. 10 dənə 100 manatımız var. 10 dənə 100 manatımız var. Biz 20 manata bir köynək almaq istəyirik. Bütün pulumu 20 manatlıq eləyərik. Xeyr, etməyəcəyik. Sadəcə bir dənəsini. Yəni mən burada 6 santimetrin tamamını çevirmərəm. 1 dənə 6 santimetri millimetrə çevirəcəm. Mənə lazımdır ki, millimetrdən millimetri çıxabım. 5 santimetr, eləbi ki, ikincinin santimetri olduğuna görə 5 santimetr olduğu kimi qalacaq. 10 millimetrdən çıxıram 8 millimetri, qalacaq neçə? 2 millimetr. Tapdım ki, 6 santimetrdən 8 millimetr çıxsam qalacaq 5 santimetr 2 millimetr. Daha sonra 5 metr 23 santimetrdən burda yazaram. 5 metr 23 santimetrdən çıxıram 1 metr 15 santimetri. Baxıram cibumuz Azalanın santimetrindən çıxılan santimetri çıxıb ödə. Metrdən də metrinə heç nəyə əl vurmuram. Sadəcə metrdən metri çıxıram. 5 metrdən 1 metri çıxıram, qalacaq 4 metr. 23 santimetrdən də 15 santimetr çıxsam qalacaq 8 santimetr. Rahat şəkildə hesablamış oldum. 2 metr 40 santimetrdən 71 daha doğrusu toplayıram. 2 metr 40 santimetrlə 75 santimetri toplayıram. Yazıram bura 2 metr 40 santimetr üstə 75 cm. Necə eləyəcəm bunu? 2 metr, elə 2 metri saxladım yerində. İki, i̇ç, i̇kinci iç, toplanılan 2 metri, yəni metri yoxdur. 40 santimetre üstünə 75 santimetre gəlmiş olsam, 40 üzərinə 75 gəlində isə 115 santimetre. Bu da bərabərdir. Bax görürsünüz mü? 15, 115 cm içində hər 100 santimetre 1 metrə bərabərdir. Deməli bu 100-ü alaram buradan, verərəm metrə. Bu necə 3 metr 115-dən 100-ü çıxdım, yerdə qaldı 15 sm. 15 sm. oldu nə? 3 metr 15 sm. Bir daha deyirəm. Bir çox müəllimlər tamamını çevirərlər. Məsələn, santimetrə ən kiçik ölçü vahidinə çevirib hesablayırlar. Səhv deyil, doğrudur o yolu bilirik, o yolu müəllimləriniz də çox öyrənəcək. Bəlkə də çoxu da elə mənim həll etdim, yolla həll etmiş olacaq ki, fərq etməz. Yəni hər iki yolla həll etsək eyni qayda olacaq. Eyni olacaq. Hə bir apararsınız bir müəllimi yanına apararsınız, desə bu gün bu cür həll etmişəm. Bəzi müəllimlər biraz e, belə deyək də köhnə düşüncəli deyək necə deyək. Yəni deyir ki, yox, qəbul etmir. Bu cür olmaz, bu cür etməcilə. Xeyr, niyə o e, olmaz, olar. Yəni o müəllim o cür Ə, qəbul etməyə bilər, sizə 2 də yaza bilər. Amma siz bu yolu bilməklə heç nə itirmirsiniz. O, ikinci sizə heç bir ə, belə deyək də təsir göstərməyəcək. Siz sadəcə növbəti bir yolla da həll edə bilərsiniz. Olsun da zamanla o müəllim özü də bunu qəbul etmiş olacaq. Əlbəttə ki, əgər qəbul etmirsə. Keçiric məsələlərə, görüş məsələlərdə nə yazıb 8-də baxaq. 8-də yazır ki, Sihimi əsasən suallara cavab verin. Otağın eni uzunluğundan neçə santimetr qısadır? 1-ci suala cavab verək, daha sonra 2-ciyə keçərik. Otağın enini görürük ki, nə qədər yazılıb? Bax, burada qeyd olunub. 4 metr 80 santimetr. Uzunluğu nə qədədir? Burada da qeyd olunub. 6 metr 60 santimetr. Bizə deyir ki, nə qədər, e, yəni neçə santimetr qısadır eni uzunluğu. Onda santimetrlə istəyirsə mən neyləyəcəm? Bunun tamamını santimetrə çevirəcəm. Çünki məndə santimetrlə istəyir axı. Sadəcə ki, nə qədər qısadır, o zaman çevirməzdim və ya artıq başqa. Ona görə də 4 metr 80 santimetri 4 metr 80 santimetri santimetrlə ifadə etmiş olsam 480 santimetr etmiş olacaq. Daha sonra 6 metr 60 santimetridə mən əgər santimetrlə ifadə etsəm 660 santimetr etmiş olacaq. Nə edəcəm? Al 660-dan, yəni santimetrdən çıxaram 480 santimetri, taparam ki eni uzunluğundan neçə santimetr qısadı? Yəni bunu mən artıq tapmış olub. Hələ ki tapmamışam, tapacam. Bu da edəcə necə 180 santimetr. Üzdən metrdən istəmirsiniz santimetrlə istəyir. Bu cür də saxlayırıq. Daha sonra deyir ki, qapının eni pəncərənin eninin 7-də 3 hissəsinə bərabərdir. Qapının eni nə qədərdir? Pəncərənin enini görürük. Burada göstərilib bax. Bu, bu ölçü gəlib-gəbə bu, burada göstərilmişdir. Bu ölçü nə qədərdir? Pəncərənin enidir. 2 metr 10 santimetrdir. 2 metr 10 santimetr pəncərənin enidir. Yazırıq p c r Eni 2 metr 10 santimetr. Bunu da santimetrlə ifadə etmiş olsa, eləcə 210 santimetr. Qapının eni istinə qədərdir. Qapını isə is necəməlik tapmalıyıq. Qapı haqqında deyir ki, pəncərənin eninin 7-də 3 hissəsinə bərabərdir. Pəncərənin eni 210-sa, bunun 7-də 3 hissəsini necə taparıq? 210-u bölərəm 7-yə, vuraram 3-ə. Yəni 7 bərabər hissəyə ayıracam bunu. Bundan 3 dənəsi lazımdır, 3-ə vurmuş oluram. 210-u 7-yə böləndə 30, 30-u da vursan 3-ə bərabərdir 90 sm etmiş olar. Deməli, qapı, qapının eni nə qədərdir? 90 smdir. Bu məsələ ilə bitirdiyik. Keçirik növbəti 9-da görək nə yazır. Yazılır ki, əvvəlcə şəkildə əsasən marketdən məktəbə qədər yolun uzunluğunu metrlə ifadə edin. Sonra sonra məsələ qurun və tənlik yazmaqla həll edin. Evdən marketə qədər məsafə, marketdən məktəbə qədər məsafə tənlik qurmaqla bizdən istəyir. Tənlik nə zaman? Yəni bilmədiyimiz yerə nəyinirik? Məhsuldur bir hərflə yazmış olaraq. Biz bilirik ki, evdən mə, məktəbə qədər məsafə məlum deyil. Bu məsafənin cəmi, yəni evdən məktəbə, marketə qədər daha doğrusu məsafə. Evdən məktəbə qədər ümumi məsafə 950-dir. Bu məsafə nədir? İki dəfə məsafənin cəmidir. Evdən marketə qədər olan, bir də marketdən məktəbə qədər olan məsafənin cəmidir. 1/2 kilometr. İlk öncə 1/2 kilometri mən metrlə ifadə etmiş oluram. Bu da bərabərdir. Bilirəm ki, 1 kilometr 1000 metrdir. 1000-in 1/2 hissəsi 2-yə bölüb 1-ə vurmuş olacağam. Bu da deyəcək 500 metr etmiş olacaq. Deməli, marketdən məktəbə qədər 500 metrdir. Evdən marketə qədər nə qədərdir? Bunu bilmədiyimə görə x yazıram. Çünki məndən tənlik yazmalı, həll etməyi istəyir. Tənlik yazmaqla Əvvəlcə şəkilə əsasən marketdən məktəbə qədər olan yolun uzunluğunu metr ilə ifadə et, etdim bunu. Daha sonra da m tənlik quracağam. Deməli x + 500 metr = 950 metrə ümmi məsafə. Bunu da həll etsəm x bərabər olacaq 950 ümmi məsafədən, yəni cəmdən məlum toplananı çıxsam digər. Yəni burada x nədir? məhsul toplanan. Məhsul toplanı tapmaq üçün cəmlədə məlum toplanandan çıxıram. 500-ü çıxıram, x də bərabər olacaq 450 metr, 70 olacaq. Deməli, evdən marketə qədər məsafə 450 metrə bərabərdir. Bu qədər bu sonuncu oldu. Yəqin ki, bəli, metr və sahə, ya e, perimetr və sahə haqqında danışacağam gələn video izahda. Bir daha hər birinizə Yəni məni izlədiyinizə görə təşəkkürümü bildirirəm. E, Qarşılıq olaraq sadəcə bəyənməyə və kanala abunə olmağınız yetərlidir. Bildirirəm ki, 3-cü sinif üçün və gələcəkdə siz 4-cü sinifə keçdikdə 4-cü sinif üçün yeni nəşr, 4-cü sinif üçün nəzərdə tutulmuş İzən nəşriyyatının məntiq və riyaziyyat testlərinin izahı nəzərdə tutulmuşdur. E, daha sonra Namazovun e, e, Beləlikdə çalışmalar və qiymətləndirmə testləri kitabının izahı nəzərdə tutulmuşdur. Dəssiyin izahı və iş dəftərlərin izahı nəzərdə tutulub ki, kanala abunə olmaqla gələcəkdə bu izahların hər birindən mükəmməl şəkildə yararlana bilərsiniz. Bundan başqa da bizim e, onlayn hazırlıqlarımız var. Onlayn hazırlıqlarımıza da qoşulub yeni e, e, beləlikdə tədris ilində daha mükəmməl hazırlıq, yəni lise və gimnaziyalara hazırlıq mütləq bizdən bizdən keçməz bizdən biz ən mükəmməl seçim olarıq sizin üçün ona görə də bizə etibar edə bilərsiniz sağ olun təşəkkürlər